Dünəndən etibarən çaylarda suyun səviyyəsinin kəskin şəkildə artması Cəlilabad yardımlı avtomobil yolu üzərində körpünü qəzalı vəziyyətə salıb. Körpünün bir hissəsinin uçması nəqliyyat vasitələrinin hərəkətini məhdudlaşdırıb. Sakinlər bildiriblər ki, körpü uçarsa bu iki rayon arasında əlaqə tamamilə kəsiləcək. Gediş-gəliş hamısı bu yol üstündədir. Körpü olmasa bütün əlaqə dayandı. Əlaq xüsusilə yardımlı cəmatımız. Çox hamısı Cəlilabada gəldi edilir ki, bütün əlaqə dayanır, başqa bir yolda yoxdur. Sel suları Cəlilabadın Buravar kəndinin mərkəzindəki körpünü də qəzalı vəziyyətə salıb. Avtomobillərin körpü üzərindən hərəkəti tamamilə dayanıb. Kəndin içərisində ikinci küçəni birləşdirən körpü əlaqə bağlıdır, evə getmək çətindir. Maşın qalıb o tərəfdə. Məsələ ilə bağlı rayon Fövqəladə Hallar Komissiyasından bildirilib ki, artıq qəzalı vəziyyətə düşən körpülərə baxış keçirilib. Çaylarda suyun səviyyəsi azaldıqdan sonra ərazidə təmir bərpa işlərinə başlanılacaq.